Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün gündəlik xəbərlər proqramı efirdədir. Studiyada sizinlə mən Dürrə Həsənova. Ölkə və dünya gündəminin ən vacib xəbərlərini diqqətinizə çatdırırıq. Suriyada öldürülən Rusiyalı jurnalistlə bağlı Çeçenistanın rəhbəri çıxış edib. Dəməşqdə Çeçenistanın Grozna telekanalının ştatdan kənar əməkdaşı İhab Balan öldürülüb. Rusiya mətbuatının verdiyi məlumata görə bu barədə Çeçenistanın rəhbəri Ramazan Kadyrov sosial şəbəkələrdə məlumat paylaşıb. O, telekanal rəhbərliyinə və işçilərinə, eyni zamanda jurnalistin yaxınlarına başsağlığı verib. Yeni baş nazirimiz Novruz Məmmədov parlamentdə ilk çıxışını edib. Milli Məclisdə keçirilən səsvermə ilə Novruz Məmmədov Azərbaycanın yeni baş naziri seçilib. Parlamentin verdiyi məlumata görə, səsvermədən sonra yeni baş naziri təbrik edən spiker Oqtay Əsədov ona çıxış üçün söz verib. Tribunaya qalxan Novruz Məmmədov ona göstərilən bu yüksək etimada görə prezidentə və millət vəkillərinə təşəkkürünü bildirib. Formula 1 Azərbaycan Qran Prisi çərçivəsində nə az, nə çox 17 marşrut öz istiqamətini Bakı ətrafında dəyişdirəcək. Formula 1 Azərbaycan Qran Prisi yarışını yüksək təhlükəsiz şəraitində keçirilməsi məqsədi ilə Bakının bir sıra mərkəzi yollarında avtomobillərin hərəkətinə məhdudiyyət tətbiq olunur. Məhdudiyyət yarışın hərəkət marşrutu üzrə kəsişən küçə və yollarda ötən gecədən etibarən tədbir tam başa çatana qədər davam edəcək. Sonuncu xəbərimizi diqqətinizə çatdırırıq. Serj Sarkisyanla bağlı aksiyalar öz nəticəsini verdi. Bundan əlavə, müxalif lideri Nikol Paşinyanla həbs olunan digər millət vəkilləri həbsdən azad olundular. Ermənistanın baş naziri Serj Sarkisyan istefa verib, məlumatı Lenta.ru saytı yayıb. Sarkisyan bəyan edib ki, Paşinyan haqlı idi, mən yox. Bu vəziyyətdən bir neçə çıxış yolu var, amma mən mövcud olan ssenarilərin heç birinə getmək istəmirəm. Bu mənlik deyil, mən baş nazir vəzifəsindən gedirəm. Küçələr mənə qarşıdır, mən xalqın tələbini yerinə yetirirəm. Ölkəmə sülh arzulayıram. Qeyd eləyək ki, Ermənistan paytaxtında aprelin 16-sından baş nazir Serj Sarkisyana istefa tələbi ilə aksiyalar başlamışdı. Kanal 13-ün efirində bizə ayrılan vaxt bu qədər. Növbəti efir vaxtında görüşmək diləyinə sizinlə studiyada mən idim Dürrə Həsənova. Sağ olun, salamat qalın.